Orada doğru. Birinci satan var. Önce dördüncü, üçüncü var. Bizde kalha. Birinci defa da oynuyorum bu oyunu. Kaç. Yavaşça şimdi geldiler nasıl? Dördüncü kalkan da oldu. Hemen de kalkım. 50 saniye kal. İnşallah kalkabilirim. Roblox'un hansı oyunlarından istəsəniz və yaxud başqa hansı oyunlar istəsəniz yorumlara yazın, çəkin. Bu benim yeni kanalımdır. Buna abunə olmağı, like atmağı, yorum yazmağı unutmayın. Abunə olmaq nədir ki? Pulsuz şeydir. Bir də abunə olun da, nə olur. Like atın ki, keşfədə düşsün videom, çox adam görsün. O, qalxdım. Qalxdım. Level 2 oldu. Şey şahane oldu. Roblox. Anlayamazsın. Kaçam. Bleed. Cluster during an active game. Yani oyun olanda eləyə bilərsən. Oyun hazır olanda. Başladım. Birinci olacaq. Kaç. Hamza bir dakika gelmesin. İndi buzdu mapda bir yaxları. Başka mapda idi. Kalk. Mən qalxmalıyam ki birinci olun. Kalk Murat, kalk. Heç nə canım hiç yuxarıdan edir ki. Kalk. Oy. Heç çıxdı oyundan. Öz nə panik çıxdı oyundan, hə, sevincdən. İki, bir, başladı. Konteyner burada. Kaç. Level 2-yəm. Qalxaq. Hər oyun udanda levelimiz qalxır. Ya da udmayanda da. Udanda daha çox qalxır da. Yeni nəsə gəlir. Təpəmə dəyməsin bir dənə. Gəlir. Gəl baxaq görək. O arxamda adam var. Qaç Murat. Birinci olmalıyıq. Sizlər üçün birinci olursam mən. O gəlir. Qaç. O sənli günlər səni xatırladı, ətirli günlər səni xatırladı. Elədik. Boşa getdi. Mən səhv elədim orada. Ocaq məndən qabaqdadılar. Ayda, nə pis oldu. Yaşamaz, qaç, çata bilərik. Qaç, çata bilərik. İnternet nəsə zayıflədi. Oy, qabaqda nə qədər adam var. Qaç. Korsun kaparsın aşkım. Kaç. Donur. Ay. Ve 7. 8. adam da girdi. Gizlenir burada. Hoplanma da ne hoplanırsın. Haydi gel. Kaç. Yuhara geldi ucuzluğu ya. IZB 0 can. Kalbim yara. Neyse telefon değil. Niye bu kadar şey olur? Özür dilerim. Yuppi. Dostlar indi size yukarıdan atanda göster. Təşəkkür edirəm. Dostlar bir dənə like atın da nə olar gözləyirəm. Atmırsan da tez at biraz. Adamları izləyir. Ən qabaqda olan.
Explorer Elizabeth'i öldürdü. Göre shop'ta ne var? Robux'un orada. Bu ne Robux adı? 240. Pul olsaydı alardım. At'e at. At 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 at. Uluşa doğru gedirik bu üçüncü turda. Tam göstermedim videoda hamısını. Birinci çatan oldu. Uduş, udağ bir tane uduşa doğru gedirik. Bir basın daha yaxşı dersin. Ama bir gedirik. Aa, taşay gel. Bismillah, bismillah, bismillah. Dostlar sizden 1000 like gözlürüm bu videoya. Yine atın. Ay zibil, gör hardaydım, öldürdüler. Yine kalibim yara. Dostlar şükür. Atıcı oldu. O neydi ya? Aa, bu böyleymiş. Baxın burada gətirirsiniz. Bu da belə. Yine tutursa da belə. Mən telefonda oynayam deyə biraz səhv olur. Ekranda otopilotu da açdım. O otopilot şey işarə verir. Yani göydən oto gəlir. Qalxın olmaz deyə. Tutursan, tutursan. At, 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 kamaz. Gəlin, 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 gəlin. Dost, nəcə söylə bildik. O qədər yalvardım ki sizin için. Dost, tam bilmirəm deyə tamam yanmır. Qaranmalıq biznes. Amma olmasa sizlərə göstərdim. Dostlar, bugünkü videonun sonuna gəldik. Kanalımıza abunə olmağı, like atmağı və öz birinci kanalıma abunə olmağı unutmayın. Adım Murad Məmməzadədir. Bu kanalın da adı Murad Məmməzadə 2-dir. Kanala abunə olub bu videoya like atmağı və o biri kanalıma da abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.